Bu il ilk dəfə cari il üzrə keçirilən direktorların işə qəbul imtahanlarında rekord sayda 2683 namizəd iştirak edib. Bunu Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Cəsarət Valehov deyib. 19 və 25 fevralda direktorların işə qəbulu üzrə ilk dəfə onlayn sınaq imtahanı keçirilib. İmtahanlar başa çatdıqdan sonra bir gün ərzində namizədlərin şəxsi səhifələrinə imtahan nəticələrinin təhlili göndərilib. Hər bir namizəd şəxsi səhifəsinə daxil olaraq ümumi imtahan nəticəsi ilə yanaşı, respublika və işlədiyi şəhər rayon üzrə yerini, həmçinin onunla eyni nəticəni göstərmiş namizəd sayı ilə tanış ola bilib.